İmamyar bəylə görüşmək olub, San Fransiskoya getmək. Və istəyərdim ki, hal-hazırda diqqətin, bax, bu monitorda olsun. Azərbaycanın çox dəyərli kaman ustası İmamyar bəy. Həqiqətən də 16 ildən çoxdur ki, San Fransiskoda yaşayır, fəaliyyət göstərir və hal-hazırda diqqətimiz monitora. Ağladın ama Nureddin. Nureddin'in gözleri doldu. İmamyar Bey, akşamınız xeyir olsun. Akşamınız xeyir, İmamyar Bey. Hal-hazırda sizin dəlicəsinə bir fanatınız Azərbaycanda, Nureddin. Bakın, gözlerim.